Azərbaycan İstiqlal Muzeyi xalqımızın milli azadlıq hərəkatını əks etdirən ilk müstəqil muzeydir. 1919-cu ildə dekabrın 7-sində Azərbaycan Xalq Cümhuriyyətinin parlamentinin işə başlamasını il dönümü münasibəti ilə onun binasında açılan muzey elə parlamentin nəzdində fəaliyyət göstərib. Xalq Cümhuriyyəti süqut etdiyindən yarım il sonra onun fəaliyyətini Azərbaycan Dövlət Muzeyi davam etdirib. Çox sonralar Azərbaycan Dövlət Muzeyinin bazasında Milli Azərbaycan Tarixi Muzeyi yaradılıb. 20-ci ilin dekabrın 25-də isə bu muzey və həmin bu binada Tağıyevin mülkündə yerləşmişdi elə bir ilk gündən bu muzeyə Azərbaycan Dövlət, Azərbaycan SSR Dövlət Muzeyi adlandırıldı. Və İstiqlal Muzeyinin bütün materialları, olan materialları məhz bu muzeyə təhvil verildi o zaman. Və çox maraqlı materialları var idi onun. Düzdür, həmin materialların bir hissəsi 20-ci illərin sonunda artıq Cümhuriyyəti beyinlərdən çıxarmaqdan ötürü, yəni yaddaşlardan çıxarmaqdan ötürü bu materialların əksəriyyəti Moskvada açılan İnqilab Muzeyinə yollanıldı. Moskva Muzeyinə aparılan eksponatlar sırasında İstiqlal bəyannaməsinin orijinalı, hərbi hissələrin bayraqları, Azərbaycan parlamentinin protokolları, dövlət bayrağı və digər muzey dəyərli əşyalar olub. Əsas məqsəd isə Cümhuriyyət tarixini unutturmaq idi. Azərbaycan ikinci dəfə müstəqiliyi əldə etdikdən sonra bu eksponatların vətənə qaytarılması məqsədi ilə cəhdlər edilsə də bu mümkün olmayıb. Bununla belə bəzi eksponatlar bugün Milli Azərbaycan Tarixi Muzeyində saxlanılır. Azərbaycanın dövlətçilik atributlarından biri olan numizmatik material o muzeydə kifayət qədər toplanılmışdı. Onu da toplayan bizim hətta 60-cı illərə qədər Azərbaycanda işləyən, bu bizim muzeyimizdə işləyən və ilk addımlarını məhz həmin o İstiqlal Muzeyində atan Yevgeni Paxomov olmuşdu. O məhz onun əməyi sayəsində həmin o materiallar qorunub saxlandı və bu günə dək bizim muzeyimizin numizmatika fondu o köhnə bizdən deyərdim Sovetlər Birliyinin Ermitajdan sonra ikinci yeri tutur eksponatların sayı baxımından. Milli Azərbaycan Tarixi Muzeyində 300 mindən artıq eksponat saxlanılır ki, bunların da böyük əksəriyyəti 100 minə qədəri arxeoloji eksponatlardır. Bu muzey Azərbaycan İstiqlal Muzeyinin varisi kimi Azərbaycanın tarixi və mədəniyyətini, milli bədii irsini nümayiş və təbliğ edən ilk muzey kimi bu gün də fəaliyyətini davam etdirir. Nailə Həsənova, Naib Hacıyev, CBC.